Üçüncü verilişlə efirdəyik, hər birinizi xoş gördük. Bugün sizə ictimai siyasi oyunculardan danışacağım. Dünyada, əslində çoxları bilmir, dünyada belə bir tendensiya var ki, nə qədər prezidentlər, dövlət başçıları varsa hamısı təyin olunur, heç biri seçilmir. Sadəcə olaraq bunu kimsə inandırıcı oynayır, kimsə bayağı şəkildə, hamının gözü görəsi şəkildə oynayır. Məsələn, Amerikada əgər, məsələn, Joe Biden prezident təyin olunmalıdırsa, dərhal ona, onun rəqibi haqqında, Donald Trump haqqında nə qədər qüsurlu məlumatlar var verilir və onlar ştatlar arası debatlarda qalib gəlir. Qarşı tərəfi susturur, ona elə suallar verir və o cavab verə bilmir, öz qüsurlarını etiraf eləmək zorunda qalır. Və başqa bir məlumat da verirlər ki, əlində onun elədiyi qüsurların əksi olaraq bu problemlərdən çıxış yolları nədədir, o barədə vədlər versin. Və beləliklə təyin olunur. Digər ölkələrdə də, məsələn, Türkiyədə də tutaq ki, Erdoğanı dövlət başçısı eləmək istəyirlərsə, dövləti rəhbər eləmək istəyirlərsə, ona da arqumentlər verirlər və o bütün hallarda xalqı yığır qarşısına, milyonlarla insan mitinglərə yığışır və öz seçki kampaniyasını aparır. Amma bəzi ölkələr var ki, sadəcə təyin olunub, arxayındırlar ki, onsuz da mən olacağım. Seçki saxtakarlığı, topa-topa bülletinlər atılır torbalara və belə də seçilirlər. Yəni, bütün hallarda, istər Rusiyada, istər digər ölkələrdə bütün rəhbərlər təyin olunur. Az bir qisim var ki, tutaq ki, xalq üsyana qalxır, xalq etiraz eləyir, qanlar tökür və istədiyinə nail olur. O, elə adamlar da çox qalmır əslində. Və siyasi ictimai oyuncuların burada əsaslı rolu var. Məsələn, Azərbaycanda xüsusi adamlar var ki, belə adamlar hökumətin hansı qərar verməsindən asılı olmayaraq onları müdafiə edirlər, onların bir həqiqət axtarıb taxmağa çalışırlar. Tutaq ki, bu yaxınlarda dizel yanacağının qiyməti artdı. Dərhal çıxıb deyirlər ki, məsələn, Abu Talib Səmədov timsalında özünü siyasətçi sayan Abu Talib Səmədov deyir ki, elə yaxşı oldu qalxdı, qalxmağının bir xeyri var ki, dizel yanacağı azalınacaq və ekologiyamız təmizlənəcək. Bunun gətirdiyi arqumenta baxın. Yaxud da İşıq limiti qoydular, elektrik enerjisinə limit qoydular, 300 kilovattdan artıq olanda daha çox pul verilsin. Və xüsusi adamlar çıxdı, dedi, belə yaxşıdır, biz 300 kilovattdan çox yandırmarıq, elektrik enerjisinə qənaət eləyərik və s. və ilə xır. Belə insanlar var, siyasi bir gedişat olanda, hətta indiki Qarabağ məsələsində bizi narahat eləyən əgər Rusların orada olması, təxribat törətməsi, erməniləri silahlandırıb bizim üstümüzə hücum eləməsinlə bağlı, əskərlərimizin üstünə hücum eləməsinlə bağlı etiraz bildiririksə, qarşı tərəf o həmin adamlar, xüsusi ictimai oyuncular, siyasi oyuncular dərhal başqa şeydən danışır. Zəngilan hansısa bir kəndi, Qubadlı hansısa bir kəndi indilərdə geri alınırsa, dərhal Zəngəzurdan daha bir kənd alındı. Cəmaatda belə bir təsəvvür yaratmaq istəyirlər ki, həm fikri Xankəndindən, Şuşadan, Hadrutdan yayındırmaq məqsədi güldürlər, həm də güya Zəngəzurdan. Zəngəzur deyəndə bəzilər düşünür, ancaq Qafan, Mehri, o tərəflər nəzərdə tutulur, amma ilə Qubadlı da Zəngəzurdu, Zəngilan da Zəngəzurdu, o ərazi böyükdür. Desin də desin, əgər doğrudursa desin, Qafanın bir kəndi bizə keçdi. Elə bir şey yoxdur. Yəni, fikri yayındırlar. Yəni, nə olmağından asılı olmayaraq, sabah çörək bahalaşır, bir şey deyəcəklər. Belə xüsusi oyunçular var ki, insanları hətta bəziləri inandıra da bilir, amma bəzilər çox bayağı şəkildə, çox gülünç şəkildə ortaya dırnaq arası argumentlər qoyulur. Necə ki, bəzi deputatlar necə deyirdi ki, müəllimsən, maaşın azdırsa, işdən sonra, dərsdən sonra get bənnalıq elə. O qədər gülünc, o qədər ət tökən, o qədər əsəbə toxunan şeylər deyirlər ki, adam vahimələnir, adam təlaş keçirdir və insanların ürək ağrısına, insult keçirtməsinə səbəb olur. Bəziləri elə bilirsiniz, bilməyərəkdən deyir, bilə-bilə deyir. Məsələn, hansısa biri çıxıb deyir, nə darsınız bizim dövlət orqanlarında hər hansı bir rüşvət yoxdur, hər hansı bir, nə bilim, insanları
sıxmaq yoxdur, get-gələ salmaq yoxdur, hər şey gözəl işləyir, hər şey yaxşıdır. Və mən həmişə dediyim bir söz deyirəm ki, kaş o televiziyadan, xüsusən də ASTV-dən gördüyümüz Azərbaycanda yaşamağı Allah bizə qismət eləyə. Yəni, orada tamam başqa Azərbaycandır. Real gözümüzün qabağında olan başqa Azərbaycandır təəssüf ki. Yəni, bu siyasi oyunculardan danışmaq istədim. Çalışmışam bu rubrikamızı qısa eləyəm və növbəti veriliş üçün daha bir sual vermək istəyirəm sizlərə. Siz cavab yazın, gələn dəfə o barədə danışacağım. İnsanlar niyə bir-birini aldadır? Sağ olun, salamat qalın.